Avtomobilinde 14 gülleyle öldürülen Türk diplomat Kemal Arıkan'ın katili, terrorçu Hampik Sasunyan'ın sərbəst bırakılması Birleşmiş Ştatlar hüquq sisteminə bir ləkədir. Qərar ləğv edilməli, Sasunyan isə yenidən həbs olunmalıdır. Bunu ARB 24 kanalına açıqlamasında Türkiyə-Azərbaycan Dostluq Dərnəkləri Federasiyasının sədr mavini və İğdır Azərbaycan Evi Dərnəyinin rəhbəri Sərdar Ünsal deyib. Sərdar Ünsal qeyd edib ki, erməni terror təşkilatları 31-i diplomat olmaqla 58 vətəndaşın ölümünə səbəb olub. Bu saatten sonra gerek Türkiye, gerek Azerbaycan diplomatlarına yapılacak olan bir saldırının sorumlusu Amerika Birleşik Devletleri ve Amerikan mahkemesidir. Daha düne kadar, 3 ay öncesinde katil Ermenilerin Gence şehrine yaptığı saldırıları protesto etmek için Avrupa'da gösteri yapan Türk ve Azerbaycanlı vatandaşlara Asala forması giyip orada Asala tişörtü ile dolaşan Ermeniler saldırmıştır. Bu serbest kalma Asala terör örgütünü bir kere daha ortaya çıkmasına neden olacaktır. Sərdar Ünsal onu da nəzərə çatdırıb ki, Sasunyanla bağlı Amerika Birleşmiş Ştatları Məhkəməsinin qərarı ləğv edilmədikcə terror təhlükəsi aktual olaraq qalacaq. Bu alınan karar Türkiye Amerikan dostluğuna büyük bir zarar vermiştir. Bu karar dünya hukuk kurallarını hiçe saymaktır ve hiçbir örneği yoktur. Her fırsatta Türk düşmanlığı yapan Ermeniler bu karara sevinmiştir ve bundan sonra da daha çok eylem içerisinde olacaklarına inanıyoruz. Yetkilileri de Amerikalıları buradan uyarıyoruz. Dökülecek olan her kanın sorumlusu sizlersiniz. Sasunyan bir katildir. Bu katil olduğu da ispatlanmıştır. Derhal yeniden tutuklanmalıdır. Qeyd edək ki, Türkiye, Amerika Birleşmiş Ştatlarında öldürülən baş konsul Kemal Arıkan'ın katilinin azad edilməsinə imkan yaradan Los Angeles bölgəsi Ali Məhkəməsinin qərarını sərt şəkildə qınayıb. Qərarın dünya qanunları və ədalət anlayışına zidd olduğu vurğulanıb. Xatırladaq ki, Türkiyənin Amerika Birleşmiş Ştatlarının Los Angeles şəhərindəki baş konsulu Kemal Arıkan, erməni terrorçular Hampik Sasunyan və Krikor Saliba tərəfindən 28 yanvar 1982-ci ildə qətlə yetirilib. Saxlanılan Sasunyan ömürlük həbs cəzasına məhkum edilib, istintaqdan yayına bilən Salibanın isə həmin ildə Livandakı vətəndaş müharibəsində öldürüldüyü iddia edilib.